Əhali, dəfnə gələn əhali qəbristanlığa böyük bir yürüşlə gedirlər. Yəqin ki, minlərlə, bəlkə də on minlərlə insan iştirak edir bu yürüşdə və yürüşdə şüarlar da səsləndirilir. Müharibəyə yox deyir həmin dəfnə gəlmiş insanlar. Unutmayacağıq və bağışlamayacağıq şüarını səsləndirirlər. Böyük bir izdiham var. Baxmayaraq ki, Rusiya hüquq mühafizə orqanları neçə gündür insanları qorxudurdular. Navalnının dəfnə gəlməsinlər, onunla vidalaşma mərasiminə gəlməsinlər. Yüzlərlə maşın, avtobus, polis səfərbər olunub. Ətrafda deməli internet kəsilib, tanış səhnədir yəqin ki, internetin kəsilməsi avtoritar rejimlərin əsas silahı və çoxsaylı başqa maneələr yaradılıb. Amma yenə də on minlərlə Rusiyalı Aleksey Navalni ilə vidalaşmağı özünə borc bilib. İndiki repressiv mühitə baxmayaraq, Rusiyada bu müharibədən də istifadə edərək vintləri çox bərk sıxıblar, çox repressiv bir mühit var. Amma buna baxmayaraq, sanki Rusiyadakı müxalifət hərəkatı bir təkan alıb və başqa heç bir şey bu qədər Rusiyalını küçələrə, meydanlara çıxara bilməzdi. Aleksey Navalniyə qarşı bir ümum xalq rəğbəti hiss olunur bugünkü dəfn mərasimində. Amma mən hörmətli bizim həmvətənlərimizin diqqətini bir sıra başqa məqamlara çəkmək istəyirəm. Yarım ay keçdi artıq Aleksey Navalninin öldürülməsindən və ancaq bu gün onu dəfn eləmək mümkün oldu. Rusiya hakimiyyəti hansı cılızlıqları eləmədi Aleksey Navalninin normal insancasına dəfninə imkan verməməkdən ötürü? Baxın, xeyli müddət ümumiyyətlə bir həftədən artıq dedilər heç biz cənazəni verməyəcəyik. Deməli anasına, ailəsinə. Bəs nə eləyəcəyik? Biz onu uzaq Sibirdə, Şimal qütbü ətrafındakı bir cəza çəkmə müəssisəsinin ərazisində dəfn eləyəcəyik. Heç kimsiz, heç kim yerini də bilməyəcək. Nə qədər cılızlıq, nə qədər qərəzlilik, nə qədər anti-insanilik. Sonradan çox ciddi ictimai baskı oldu Rusiyada. Hətta bu repressiya şəraitində də Rusiyanın ziyalıları, vətəndaşları mövqe qoydular ortalığa. Bilirsiniz, Rusiya İstintaq Komitəsindən nə qədər adam müraciət edib, tələb elədi ki, öz adı ilə, familiyası ilə ki, biz tələb edirik Aleksey Navalnının cənazəsi ailəsinə təhvil verilsin. 93 min nəfərdən artıq, 93 min nəfərdən artıq insan bu repressiv şəraitə baxmayaraq öz adı ilə teleqram vurdular İstintaq Komitəsinə ki, tələb edirik cənazə ailəsinə verilsin. Və bu ictimai baskının qarşısında rejim geri çəkilməli oldu. Cənazə verildi anasına. Ondan sonra yenə də başladılar həmin bu qeyri-ciddi. Nə qədər cılızdılar bunlar. Deməli, kilsələrdə yer yoxdur. Heç bir deməli saraylarda vidalaşmaq üçün yer yoxdur. Qəbristanlıq yer ayırmır. Həmin bu da bu qeyri-ciddiliklə bir neçə gün davam elədi. Yenə də Rusiya ictimaiyyəti qaynadı. On minlərlə insanın açıq etirazları çıxdı ortalığa və hökumət yenə də geri çəkildi. Kilsə də tapıldı. Moskva ətrafındakı qəbristanlıqların birində yer də tapıldı və bu gün səhərdən də polis əməliyyatı başlayıb. Deməli, bütün ətrafdan kameralar quraşdırılır. 100 avtobusa qədər polis gətirilib tökülüb ora, AMON, başqa polis qüvvələri gətirilib ora tökülüb. Həddindən artıq böyük baskı şəraiti kilsənin o dindarlarına təzyiq edilib ki, gələn insanların hamısının vidalaşmasına imkan verilməsin, tez bazar dəfn prosesi başa çatsın. Yəni hər tərəfli baskılar, amma onsuz da axırda geri çəkilməli oldular. Onsuz da axırdan kilsə də tapıldı, dəfn üçün yer də tapıldı, həm də məhz Moskvanın özündə, məhz Alekseyin böyüdüyü bir rayonda. Bunların hamısı oldu, amma nə zaman oldu? Xalqın böyük təzyiqindən sonra. Baxın, Azərbaycan daxil olmaqla bütün avtoritar rejimlərin hamısının xisləti budur, xasiyyəti budur. Deməli, onlar baskı görməyincə, ictimai rəyin açıq-aşkar baskısını hiss etməyincə o insani mövqeyə gəlməkdə çətinlik çəkirlər. Onlar kinlə doludurlar. Mən illər öncə Azərbaycan hakimiyyətinin adını da çəkmək istəmədiyim bir ruporunun sözlərini sizə xatırlatmaq istəyirəm. Avtobuslara qoymayın müxalifətçiləri, toylarına imkan verməyin, yaslarına imkan verməyin. Mən buna bənzər simptomları ayrı-ayrı məqamlarda görmüşəm də. Konkret olaraq məsələn, mərhum Gözəl Bayramlının dəfni zamanı hansı bizə maneələr yaradıldığı heç vaxt unutmaram mən. Yəni, baxın, necə də oxşardılar. Necə də oxşardılar əllərinə düşən bu şəraitdən istifadə eləmək. Bilirsiniz, Moskvada böyük bir anım mərasiminin keçirilməsinə hansı adla Putin hakimiyyəti etiraz eləyib? Pandemiya var imiş.
Sən demə, Covid hələ də bir Moskvadan getməyinmiş bir Bakıdan. Təsəvvür edirsiniz, nə qədər gülünc, nə qədər cılızlar bunlar, nə qədər oxşuyurlar bunlar bir-birlərinə. Bax, bu şəraitdə Rusiya hakimiyyəti özünün əslində o Putinin əsas rəqibindən, hətta ölüsündən də qorxusunu ifadə eləmiş olur. Məhz Rusiya ilə bağlı ayrıca bir qətnamə qəbul olunub Avropa Parlament tərəfindən və o qətnamədə heç də ən önəmli məsələ Rusiyanın müxalifətinə dəstək verilməsinin açıq yazılması deyil. Orada çox önəmlidir ki, ən əsas maddə göstərilir ki, birbaşa Navalnyin ölümünə görə Vladimir Putin məsuliyyət daşıyır. Avropa Parlamenti bunu müəyyənləşdirir. Yer gəlmişən, görürsünüz həm də bu Avropa Parlamenti nələr eləyir və nəyə görə? Deməli, qeyri-populyardır. Avropa Parlamenti çox açıq şəkildə yazır ki, Aleksey Navalnyin öldürülməsinə görə şəxsən Vladimir Putin məsuliyyət daşıyır. Sonra nələr var həmin bu qətnamədə? Sonra deyilir ki, Rusiya hakimiyyəti ilə Rusiya xalqına fərq qoyulmalıdır. Baxın, biz də bunu hər zaman deyirik ki, birdən nə zamansa, məsələn, mən indi əlbəttə ki, o uydurma bəhanələrlə, güya ermənilərə qarşı soyqırım edilib kimi saxta bəhanələrlə sanksiyaları mən əleyhinəyəm. Amma insan hüquqları ilə bağlı, qanunsuz həbslərlə bağlı, o cümlədən korrupsiya ilə bağlı ünvanlı sanksiyalar olmağını istəyirəm. Mən bunu açıq ifadə edirəm və hər zaman deyirəm həm söhbətim olan qərb siyasətçilərinə, diplomatlarına ki, Azərbaycandakı hakimiyyətin səhvlərinə, antidemokratik, repressiv davranışlarına görə Azərbaycan xalqı zərər görməməlidir. Xalqla hökumət ayrılmalıdır. İndi Avropa Parlamentinin qətnaməsində çox aydın şəkildə yazılır ki, Rusiya xalqı başqa, ona başqa münasibət olacaq. Rusiya hökuməti, rejim başqa, ona başqa münasibət olacaq. Və növbəti nədir orada? Mütərəqqi məqam. Avropa Parlamenti səviyyəsində Rusiya müxalifətinin çox ciddi dəstəklənməsi ilə bağlı qərar çıxarılıb. Artıq o dəstək başlayıb. Baxın, Aleksey Navalnyi öldürüləndən sonra onun yolunu davam elətdirəcəyini bəyan eləmiş. Demək, onun həyat yoldaşı Yulia Navalnyi ən yüksək səviyyədə ABŞ prezidenti səviyyəsində qəbul edildi. Avropa Birliyinin rəhbərliyi səviyyəsində Charles Michel və von der Leyen səviyyəsində qəbul edildi. Avropa Parlamentində çıxış elədi və onun çıxışında irəli sürülmüş müddialar hamısı qətnaməyə salındı. Heç Aleksey özü sağ olanda nə Avropa Birliyinin, nə ABŞ-ın rəhbərliyi onunla görüşməmişdi. Avropa Parlamentində ona çıxış imkanı yaradılmamışdı. Təsəvvür edirsiniz, indi Putin hakimiyyəti istədilər ki, güya Aleksey Navalnidən canlarını qurtarsınlar, amma nəticə etibarilə Rusiya müxalifətinə elə bir güclü dəstək gəldi ki, baxmayaraq ki, əlbəttə ki, Rusiya müxalifəti o xarizmatik liderini itirib, amma indi heç zaman olmayan dərəcədə qərbdən dəstək görür. O cümlədən Aleksey Navalnyin sağ olduğu zamanda heç belə dəstək yox idi. Bunu nəyə görə eləyirlər? Bunu iki məqsədlə eləyirlər. Birinci ona görə eləyirlər ki, Putin və ətrafı məqsədinə nail ola bilməsin. Əgər Putin və ətrafı Aleksey Navalnyi öldürməklə Rusiyadakı müqavimətin bitdiyini düşünürdülərsə, indi bütün dünyanın demokratik qüvvələri hər şey eləyir ki, xeyr, alınmadı, imkan verməyəcəyik ki, qətillə, insanların həyatını məhv eləməklə demokratiya uğrunda mübarizə bitməyəcək. Deməli, rejim peşman edilməlidir bu qərarına görə. Rejim əgər güclü çıxsa bu ölüm hadisəsindən, o zaman başqa rejimlərdə ayağı yer alar. Onlar da düşünərlər ki, Rusların sevdiyi bir söz var. İnsan yoxdur, problem də yoxdur. Deməli, kim narahat edirsə, onu götür aradan, problem bitsin. Xeyr, indi dünya deyir ki, biz dəyişmişik. İndi bizim artıq gücümüz çatır ki, bəli, içimizdə başqa bir Navalnyi yoxdur bəlkə bu gün üçün. Amma bizim kollektiv gücümüz çatır ki, elə şərait yaradaq ki, Aleksey Navalnyin o tək başına olan iradəsi, cəsarəti, fədakarlığı, Rusiya müxalifətinə nə verərdisə, indi biz ondan artığını verəcəyik Rusiya müxalifətinə. Və kollektiv ağılla, kollektiv güclə Rusiya müxalifətinə bu dəstək verilir və veriləcək. Bu çox önəmli mesajdır. Bəli, bu mesaj bütün avtoritar rejimlərə də mesajdır. Avropanın, ABŞ-ın Aleksey Navalnyin öldürülməsinə bu cür sərt təpkisi, ABŞ-ın, xatırladıram sizə, 500 sanksiya tətbiq etməsi, Avropa Birliyinin 800-ə qədər sanksiya tətbiq etməsi, və Putinlə aralarında olan körpüləri yandırmaları,
Heç zaman heç bir siyasetçi hakkında ABŞ Prezidenti Biden ele danışmamıştı ki, ne zaman ki Putin'in hakkında danıştı Alexei Navalny'nin öldürülmesinden sonra. Körpüler yandırıldı. Şuurlu şekilde körpüleri yandırdılar ki, mümkün değil artık. Eğer siz siyasi rəqibinizi öldürəcəksinizsə, o veya bu şekilde, mütləq deyil ki, onu demək güllüyle vurup öldürsünler. Onun ölümüne səbəb olacaqsansa, hətta o təbii ölümə bənzəsə belə zahirən, amma biz bilirik ki, onu sizin təzikləriniz, sizin yaratdığınız qeyri insani şərait məhv eləyib, o zaman sizinlə əvvəlki münasibətlər olmayacaq. Bunun mesajı verildi. Və bu bütün avtoritar rejimlərə mesajdır. Öz rəqiblərini məhv eləmək istəyənlərin hamısına mesajdır. Qətiyyən düşünməyin ki, kimlərinsə məhv edilməsi ilə sizin probleminiz həll olacaq, siz rəqibsiz qalacaqsınız. Daha böyük bir dalga gələcək üzərinizə. Bunun mesajıdır. Ona görə də hesab edirəm ki, əlbəttə ki, beynəlxalq aləm, demokratik ictimaiyyət həqiqətən də bu məsələdə adekvat davrandı və həm Rusiyadakı rejimə, həm də ki, elə dünyadakı başqa avtoritar rejimlərə görk olan bir addımlar attı. Onları peşman edən addımlar attı. Burada təqdir olunmalıdır Rusiya xalqının reaksiyası. Bəli, Rusiyada çox sərt repressiya var. Əvvəllər Rusiya Azərbaycanla müqayisədə xeyli demokratik idi. Amma bu müharibədən sonra Rusiyadakı bütün o demokratik institutlar hamısı məhv edilir. Müharibənin verdiyi imkanlardan sui-istifadə edilir. Haradasa aşağı-yuxarı Azərbaycandakına bənzər, hətta bəzi sahələrdə bəlkə daha da sərt şərait yaranır Rusiyada. İndi hal-hazırda. Baxmayaraq ki, bizdə siyasi məhbusların sayı Rusiyadan da adam başına çoxdur. Bu şəraitdə belə Rusiya əhalisi özündə güc tapdı. Nələrə güc tapdı özündə? Bugün 10 minlərlə insan o vidalaşmağa gəldi kameraların önündə. Polis müdaxiləsi riski altında. Hamını hədələyirdilər, tələb eləyirdilər ki, heç kim gəlməsin, həbslər olacaq, təzyiqlər olacaq. Amma gəldilər və Alexei Navalny'a aid şüarları səsləndirdilər. Yəni göstərdilər ki, onlar sadəcə vidalaşmağa gəlməyiblər. O irsin yaşaması üçün gəliblər. Müharibə əleyhinə şüarlar səsləndirdilər. Və söz verdilər kütləvi şəkildə ki, Alexei Navalny'nin öldürülməsini unutmayacaqlar və bağışlamayacaqlar. Bu çox önəmlidir. Biraz əvvəl vurguladım. 93 min nəfər Rusiya vətəndaşı öz adı familiyası ilə istintak komitəsində telegram vurub tələb elədi ki, Alexei Navalny'nin cənazəsini verin onun ailəsinə. Bunlar hamısı bir siyasi iradədir. Və nəhayət, biz azərbaycanlılar, əlbəttə ki, biz başa düşməliyik ki, Rusiyada yaşanmış bu faciənin başqa bir forması Azərbaycanda da yaşana bilər. Çünki bugün Azərbaycanın həbsxanalarında həddindən artıq çoxlu sayda günahsız insanlar var. Biz onların ən azı bir neçəsi haqqında tez-tez danışırıq. Yeri gəlmişkən, bu digər məhbusları unutturmamalıdır. Orada çoxlu sayda həqiqətən də layiqli insanlar var. Onlar unutulmamalıdır. Biz əlbəttə ki, bu günlərdə məsələn mən narahat edici xəbərlər alıram orada. Niyaməddin Əhmədovun cəza çəkmə müəssisəsində şəraiti yenidən pisləşdirilib. Çox narahatıq və təcili şəkildə bu problemlərin aradan qaldırılmasını tələb edirik. Digər günahsız insanlar orada. Mən heç uzun siyahı saymaq hər dəfə mümkün olmur. Amma bizim o gəncəcik qızlar, onların həbs olunmağı, onlara o münasibətin tətbiq edilməsi və hətta həmin o həbs olunmuş, demək ki, Sevinç Vaqif qızının, Ülvi Həsənlinin, Əziz Orucovun, analarının pensiya kartlarının bloklanması. Nə deməkdir bu? Normalda mən umuram ki, Azərbaycan cəmiyyətində. Bu bütün Azərbaycan cəmiyyətini tərpətməlidir. Bu yalnız müxalifətçilərin danışmalı olduğu məsələ deyil. Böyük bir səhv, qəddarlıq Sevinç Vaqif qızı kimi, Nərgiz Absalamova kimi, Elnarə Qasımova kimi gənc xanımların şərlənərək həbs edilməsi. Ondan da bəlkə daha böyük bir qəddarlıq, anti-insani davranış, ahıl anaların, yaşlı anaların son dolanışıq mənbəsi olan, övladı həbsdə olan, şərlənərək həbs edilmiş anaların pensiya kartlarını bloklamaq hansı insanlıq qaydalarına uyğundur bu? Nəyə görə Azərbaycan cəmiyyəti bu qədər belə tolerant yanaşmalıdır bu məsələyə? Axı, mən biraz əvvəl dedim ki, Rusiya hakimiyyəti də, hansı ki heç də Azərbaycan hakimiyyətindən az qəddar deyil. O da istəyirdi ki, o siyasi rəqibini öldürəndən sonra da bəlkə elə bir yerdə, küncdə, bucaqda, Arktikada bir yerdə bastırsın ki, heç kimin xəbəri olmasın.
Nəyə görə bunu eləyə bilmədi? Çünki o şəraitdə belə 93 min nəfər cəsur insan öz adı ilə, familiyası ilə durdu, çıxdı qabağa, dedi ki, eləyə bilməzsən bunu, mən buna etiraz edirəm. Azərbaycanda da bu insanlar olmalıdır. Bəli, biz necə azad eləyə bilərik öz siyasi məhbuslarımızı? Kütləvi şəkildə, həmin etirazlarla biz hamımız yaxşı bilirik ki, Azərbaycan hakimiyyətinin Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqubliya münasibəti düşməncəsinədir. Siz unutmusunuz Tofiq Yaqubli hansı işgəncələrə məruz qalmışdı? Siz onun şəkillərini hər halda unuda bilməzsiniz ki, onu nə günə salmışdılar. İndi onu 4 dəfə saxtalaşdıraraq həbs eləmiş rejim imkanı olsa, kart blanşı olsa, Azərbaycan xalqından və dünya birliyindən çəkinməsi olmasa, məhv eləməzmi onu? Eləyə bilər. Ona görə də bizim xalq olaraq borcumuzdur. Onu elə şəkildə biz müdafiə eləməliyik ki, Azərbaycan hakimiyyəti 2 dəfə düşünsün və nəhayət azad eləsin girov götürdüyü Tofiq Yaqublunu. Quba Dibadoğlunun səhhətində olduqca ağır problemlər var. Bu barədə biz çox danışırıq və hər gün danışmalıyıq. Çünki gözümüzün qabağında dünya miqyaslı bir alim, bir siyasətçi hökumət tərəfindən girov götürülüb. Hansı saxta ittihamla, ayıb deyilmi Quba Dibadoğlunu? Dünyanın ən nüfuzlu universitetlərinin birinin iqtisadiyyat professorunu saxta dollar kəsməkdə ittiham eləmək ayıb deyilmi? Kim inanar buna? Bütün dünya gəlir Azərbaycan hakimiyyətinin üstünə və onun səhhətində çox ağır problemlər var. Quba Dibadoğlunun, Tofiq Yaqublunun, digər bizim məhbusların o taleyi yaşamaması üçün bizim tərəfimizdən hamılıqla iradə qoyulmalıdır ortalığa. Bəli, necə ki, Rusiyada bugün mitinglər mümkün deyil, Azərbaycanda da çox təəssüf ki, mitinglər mümkün deyil. Bunu biz də bilirik, həmin bizim deməli, həbs olunmuş, şərlənərək həbs olunmuş əqidə yoldaşlarımız özləri də bilirlər. Amma xalq iradəsini ifadə eləməyin başqa formaları var. Bax, biraz əvvəl dedim, bu bizim üçün bir nümunə ola bilər. 93 min nəfər insanın adı ilə, familiyası ilə hökumətə müraciət eləməsi hökuməti Rusiya kimi qəddar rejimi geri addım atmağa məcbur elədi. Azərbaycanda da biz sosial şəbəkələrdə o xalq etirazını ifadə eləməliyik. Ən azı minimum onu eləməliyik. Əlbəttə şərait yaranan kimi küçə və meydanlarda da tələb eləməliyik siyasi məhbusların azad olunmağını. Amma bugün tutaq ki, imkan yoxdursa o küçə və meydanları doldurmağa məhkəmələrə gələ bilərsiniz. Kütləvi şəkildə siz nə zaman gəldiniz məhkəmələrə ki, məhkəmələrin qabağına sizi buraxmadılar? Niyə görə məhkəmənin qabağında 50, 70, 100 adam olsun? Bəlkə 500 adam olsun. Qadağandır mı? Qadağan deyil. Başqa hansı vasitələr var? Sosial şəbəkələr var. Sosial şəbəkələrdə siyasi məhbuslarla bağlı kampaniya hər gün getməlidir. Azərbaycan hakimiyyəti başa düşməlidir ki, Azərbaycan xalqı şərlənmiş siyasi məhbuslara dayaqdır. Onların rejim tərəfindən məhv edilməsinə göz yummaz. Azərbaycan hakimiyyəti qorxunu hiss eləməlidir ki, bu məhbusların hələ həbsi bu qədər etiraz doğurur. Sabah Allah eləməmiş, onların başına bir iş gəlsə, bu Azərbaycan üçün faciə ilə nəticələnər. Bunu Azərbaycan hakimiyyəti anlamalıdır. Əlbəttə ki, normalda özləri anlamalıdırlar. Amma anlamırlarsa, xalq olaraq bizim borcumuzdur bunu anlatmaq. Biz o mesajı hər cür öz davranışımızla biz verməliyik. Və Azərbaycan hakimiyyəti Rusiyadakı səhvlərin təkrar olunmaması üçün təcili qaydada siyasi məhbusları azad eləməlidir.